Bel yani birinci sualda, birinci sualda, çıxdırın ikinci sualın cavabını. Birinci sualı oxuyurdunuz, ikinci sualın cavabını. Daxtağa baxın, daxtağa baxın, lövhəyə baxın. Lövhədə həmin suallar var. A, onu baxın. Tarfa itfardının dağılması. Aha, tevzə. Cəlalə əmillərinin bu qədimətini qərarla təbrizə daxil etmişdilər. 384-cü səhifədə 7 olaraq. Deməli, 7-ci əsrdə nə olmuşdur? Hansı adı olmuşdur? Qara qoydılar. Bəs məhz Azərbaycanda məskunlaşmışdılar. Düzgün doğru cavabdır. 2-ci suala baxaq löyfədə. 2-ci İkin, 2-ci sual. Yoxdur, eləmi? Krasvodumuzu həll edək. vermişiz vermişik sizə. Birinci, oğuz sayfası olmalıdır. Hansı oğuz sayfasıdır? Kim cavablandırır? Aysel? Düz, qara Bakak Baxaq görək mi? Düzgün cavab. İkincini oxuyuruq. Sualer'in malisi, qara qoyulu dövrəsinin sulalənin ikinci qrup. İkinci grup cevap etti. Bayram kutu. Bayram kutu yollayak cevabındı. Doğru. Üçüncü. Üçüncü İbrahim birinci grup. Semazlarla. Aha görev cevabında üçüncünü. Şey. Düzgün. Düzgün. Növbeti. Növbeti. tarzı aqoylarla. Bu crosswordumuzda biz ıı, sirri nədir o? Biz nəyi tapdıq burada? Bizim yaralı yerimizi hansı qrafada tapdıq? Hansını da tapdın? Hansın Buyur, kimdir? Dəcəmlə. Qarabağ həqiqətən də Qarabağ sözü bu crosswordumuzda açıldı. Bu bizim ıı, yaralı yerimiz idi. Iı, ıı, amma bir az crassodunuzda zəiflik göstərdiniz, cavablarınızı verməkdə. Ona görə hər öz crassodumuza görə hər üçünüzə 4 ballıq qiymətləndirirəm. İndi sonda bu səbətinizdəki rəngli plastik küllərlə hesablanacaqdır və o sizin qiymətiniz olacaq. Uşaqlar, bu dərsimizin hazırlanmasında evet. sizə vərəbər vermişələr ki hər qrup özünü qiymətləndirir hey? yaxşıdır. 1-ci suala 2-ci qrup cavab verdi. Qrupunuzun əhval-ruhiyyəsi necədir? Qrupun əhval-ruhiyyəsi bir adam əhval-ruhiyyəsi yoxdur. Dörd də. Sizdə, sizdə də o kimdir? Niyə hərənizdə biriniz? Kimdir o? Momgalib. Galib niyə görə əhval-ruhiyyəsi yoxdur? Ha, Daşqavalın yerinə gedir. 3-cü qrup, sizdə, sizdə vəziyyət necədir? Əhval-ruhiyyə qrupun əhval-əhvaləsə 4 balla qiymətləndirilir. 4 balla kim qiymətləndirilir? Yəni əhval yəni sizlə də. Bəs ikinci sualınızı qoy e, süz komandası 32. sualımız nədir orada? E, problemin həllində hər bir kəs fəal iştirak et, etmişdimi? Bəli. Aha. Problemin həllində hər bir qruplar özün qiymətləndirsin. E, 5 ballıqdan. Hər biriniz də yaxşı qiymətləndisiniz. Hansı stol eləmisiniz? E, Aydın danış, aydın. Mən e, şey, şey, xəris bir şey almalıyam. Zəhmət olmasa fərziyyəni. Siz Mən bir dəfə dedim. Belki, yaxşı çalışdırıb. 1, 2 nədir? Yaxşı çalışdırəmi? 3-cü sualı 3-cü qrup oxusun. 3-cü məsələni Kimsə passiv qruplarda, kimsə passiv, kimsə üstün olmuşdur. Bir az canlı olun uşaqlar. Bəli, qarda tahsiliniz de var idi. Üstün olan da var idi. Aha. Sonra siz ikinci kurs kurucağın... cevabı... Ee, kimse de kimse üstün olmuştur. Ee, Bence pasif olmuştur Gülsaz ve Samir. Aha. Ee, Bir cevabı siz bəlli gəlmişdik 5 bal. Aha, siz bəlli gəlmişsiniz. Sizin hər birinizə yaxşı cavablandırdığınız hər biriniz 4 balla qiymətləndiririk. Və uşaqlar, gəlin hər qrupun liderləri öz səbətlərini götürsünlər, rəngləri saytınlar, hansından keçən rəng var? Altından neçe renk var? E, Hesaplayın ballarınızı. Hesaplayın. Kırmızılar beş baldı. Kırmızılar beş baldı. Göğüler dört Yaşıl varsa üç baldı. Başka renk var? Ha, kırmızıları beş. E, Löfede kim yazır? Bir nefer gelsin, mafya götürüp Löfede Birinci, birinci grup 38, ikinci grup neçedir? 32, üçüncü grup 32 bal. 32 evet. e, balla kıymetlendirdim. Ee, ee, e, ve evvelce e, her birinizde öz teşekkürümü bildirim. Ee, sizin uşaqlarına, sizin şakitlerine, her birine ayrı ayrı. əlavə qiymətlər verildi. Bu qiymətlərin içində onlar barədə qrupun adlarının yazılmasında, müharibə və sülh yazılması, sözlərin yazılmasında hər birinizin ayrıca qiymətiniz vardır. Fərdi danışmağınızda hər birinizin ayrıca qiyməti vardır. Və buna görə də sizi belə bir öz zəhmətinizlə ə əldə elədiyim vərəqlərlə qiymətləndirirəm. Bu 3-cü qrupa aiddir. Yəni hakim qrupa aiddir və arzulayaq ki, həyatda həmişə ədalətli olsunlar, həyatda həmişə düzgün mövqeydə olsunlar, hadisələri düzgün qiymətləndirməyi, qiyməti düzgün verməyi bacarsınlar. Bu qrupun rəhbərinə çatır. Digər qruplara isə və e, müharibəni müdafiə edənlər, onların müdafiəçiləridir. qrupun rəhbərlərinə çatır. final. E, burada e, mən aylanı ayrıca qiymətləndirmək istəyirəm. Gözəl nit qabiliyyətinə və mənim şeirimi gözəl ifadə etdiyinə görə ayrıca təşəkkür edirəm buna. Çox sağ ol qızım. Fəallağa görə fəal şagirdlərimizə e, verək maya. Burda buyur qızım, Aytaç. İbrahim. 2-ci qrupda e, fəallığa görə Lalə fəallığa görə Cəmilə və fəallığa görə Gültacı təbrik edək. 3-cü qrupda fəallığa görə təbrik edirik. Ayçi. Əfsanə. Burda təbrik edirik. Şəyin. Və uşaqlar, yerdə qalan uşaqları da təbrik edirik. Bu tədbirimizdə gözəl iştirakına görə Nərim. Ayça. Galib Samir İbrahim və bu stolda ailə verilmişdir təminat. Niqab vermişik qrup rəhbəri kimis? 2-ci qrup. O qrup rəhbərlərinə ayrıca ayrı da hədiyyələr onların. Burda isə Nəbi və coşqunun təbrik edirəm və hər birinizə bir daha təşəkkür edirəm. Təşəkkür edirəm sizlərimizin iştirak edən müəllimlərimizdə, qonaqlarımıza, şəxsən məktəbimizin direktoruna təşəkkür edirik. Bizə bu şəraiti yaradıb ki, öz fəaliyyətimizi e, nümayiş etdirək. Bununla dərsiniz də tamamlandı. Sözü olanlar Nərgiz müəllimə və əziz balalar Hər birinizə təşəkkür edirəm. Sinif çox fəal hazırlaşmışdı. Amma mən Nərgiz müəllimə, mən bu dərsə açıq dərs ağlandırmaqla yanaşı, eyni zamanda da adi dərs ağlandırıram. Niyə? Çünki sizin elə bütün dərsləriniz bu səviyyədə keçir. Mən e, heç fərq görmürəm. Yəni adi dərslərinizdə də eyni zamanda siz, siz Gülər müəllimə, digər müəllimədir. Mən dərslərinizə elə adi dərslərinizdə Aşiq qapını içəri girəndə bax bu səviyyədə sizin dərsləriniz keçir. Nərgiz müəllimənin tarix ailəvi ilə əlaqədar olaraq ə, hazırladığı referatlar, şagirdlərin ə, hazırladığı referatlar daha doğrusu. O, göstərir ki, il boyu Nərgiz müəllimə zəhmət çəkib, işləyib və onun vəhrəsində artıq özünü göstəribdi. Mən çox şadam keçən ilki 5-ci siniflər, 6-cı siniflər üzrə keçirilən birik yarışında bunu sübut etdi. Bir daha bugünkü ə, debat dərslə də bunu sübut elədi. Burda bizim Bakı şəhər təsir idarəsinin metod kabinetinin baş məsləhətçisi Həkmət Məmməyləşibdi. Azərbaycan müəllimi qəzetinin müxbiri Şakir Məmməyləşibdi burda. Mən müəllimlərimiz əyləşib, fən müəllimləri, tarix, Azərbaycan tarixini tədris edən müəllimlərimiz əyləşib, Azərbaycan dili və ədəbiyyatı tədris edən informasiya nəriya ZST tədris edən müəllimlərimizə əyləşibdi. Yəni artıq onlar hər biri dərslər haqqında məlumata malikdirlər. Onların hər birinin Bakı səviyyədə açıq dərsi keçirilibdi və keçiriləcəkdi də keçən Azərbaycan dili və ədəbiyyat ailəğində bizim Bakı burda əyləşən Duştorovanın İrada müəllimənin o elə yüksək bir səviyyədə açıq dərsi keçdi. Yalnız İrada müəlliməni deyil, ümumiyyətlə ədəbiyyatçıların hər birinin Çox gözəl açıq dərs keçdi Vəfa müəllimənin elə gözəl bir əsəri səhnələştirmişdi İlin son gecəsi əsərini. İngilis dilindən bizim ə, açıq dərslərimiz keçirilib. Hamlet kimi əsəri Shakespeare-in Hamlet əsəri səhnələştirilib ingilis dilində. Riyaziyyatdan açıq dərslərimiz keçirilib ki, Bakı şəhəri üzrə 1-ci yer tutubdur. Biologiyada nə açıq dərslərimiz keçib, Gülər müəllimə əyləşib, özü burda əyləşibdi. O qədər yüksək səviyyəli dərslərimiz keçib ki, mən hər bir müəllimimizin, hər bir pedaqoji pedaqoji sistemdə çalışan 229 nömrəli məktəbin hər bir izvi ilə fəxr eləyirəm. Zəif müəllimimiz yoxdur ə e, nisbətən e, çalışmayan öz üzərində müəllimimiz var ki, artıq onlar da tərpäniblər. Mən sizə deyim ki, böyük iftixar hissi ilə qeyd eləmək istəyirəm ki, ilk dəfədir bu il Azərbaycan Tarixi və Ümumməttə Tarix kafedrası e, oyanıb və Tarix kafedrası çox fəal bir şəkildə öz dərslərini nümayiş etdirir. Bu günlərdə bizim Natalya müəllimənin elə yüksək səviyyədə bir açıq dərsi keçdi. İlqar müəllimin açıq dərsi keçdi Azərbaycan tarixi üzrə Yəni bütün bunlar hamısı çox yüksək göstəricidir. Mən e, indi biraz bundan sonra Şəlalə müəlləminin metodbirləşmə rəfəri, Şəlalə müəlləminin açıq dərsi olacaqdı. Şəlalə müəllimə çox sakit şəkildə, asta-asta, fəal bir şəkildə kafedranı yerindən oynadıb e, kafedra öz işini görür. Mən bir daha, bir daha Nərgiz müəllimə sizə sizin hazırladığınız bu balalara öz təşəkkürümü bildirirəm. Bu gün burada iştirak edən Yoldaşlara öz təşəkkürümü bildirirəm və böyük məmnuniyyətlə sözü Hökmat müəllimə verirəm çünki Hökmat müəllim metodistimizdir. Sonra e, şakir məəmmə sözünü deyəcəkdi. Buyurun. Uşaqlar gitsinlər istəyirlər. Hə, yəqin alsınlar. Gəlsinlər, gəlsinlər. Mən də o vaxtın azlıqına istifadə edərək öz təşəkkürümü bildirirəm. Əziz xanım sizə, şagirdlər sizə, birbaşa da sözün həqiqi mənasında biz elə bir idraş məkanına daxil olduq. Sözün həqiqi mənası bundan ibarətdir ki, bizim Hı mövzumuz həqiq. Azərbaycan tarix aylığında tariximiz, günəlmiz, bu günümüz, gələcəyimizdir və siz bu debat dərsində sadəcə olaraq bugünkü mövzu ilə yox, ta qədimdən bu günə qədər keçmiş mövzuları bir daha bizə yad elədiniz, şagirdlərin yaddaşına yazdınız. Bu çox böyük bir zəhmətin bəhrəsidir. E, Dərs gözəl qurulmuşdu. Burada əsasən söz qüvvə şagirdlərə düşürdü. Müəllim isə sadəcə onlara bir yardımçıçım kömək edirdi. Bu da onun göstərirdi ki, şagirdlər əvvəlcə aldığı biliklər üzərində böyük möhkəm mənövrə qoyulmuşdu ki, belə gözəl dərslərdə onlar iştirak edirdilər. Vaxt bölpcsindən də istifadə düzgün istifadə edildi. Elektron dərslərdən, variantlardan, xəritələrdən istifadə edildi və mən sizə bir daha öz təşəkkürümü bildirirəm. Çox sağ olun. İndi sağ olsa yığışarı müəyyən bir sözləri mən sizə çatdıraq. Çox sağ olun, minnətdaram. Sağ olun. Çəkdim. Uşaqlar. Bəlkə oxuyur, eşitsin də uşaqlar. Rəhmətələr olsun. Çox sağ ol. Şahin. Yö, eşitsin, şahinləri. Yö, şahinləri. Biz qonaq sıfatında otururuq. Amma mən özüm mərdəm olduğundan uzun müddət məktəbdə belə işlədiyimdən bir-bir qərarə gəldim ki, dərs müasir tərəflərə cavab verən dərs elədim. Çünki fənlər arasındakı Belə şey razı oldum. Ondan sonra video çəkəndə istifadə etdim. Marbə şəraiti, indiki vəziyyətimiz, Qarabağımız hamısı əlaqələndirildi. Ən gözəl zətfəlləmin metodikası, gözəl üsullardan seçdim, sərbəst bildim, hər zən keçilmirdi. Belə başa düşdüm ki, elə adi sənim əsaslı test demək olmazdı. Bu elə belə adi dərslərdir. Bu gözəl şeydir. Bir e, siz açıq test birə gözlə pərdə asmaq üçündür o deyir ki, Fransızca sistemi o. Onda o çarışır ki, həmişə gör özün gözəl nümayiş etirsən ki, mən belə dərs keçirəm. Elə deyir. Ümumiyyə 35 il mənim pedaqoji stajım var, elə də daimi məktəbdir. Pedaqoji stajdır, bu sədə işləmişəm. Amma sizin gözəl zətirdu ki, müəllimə, siz o qədər sərbəsssiz, o qədər səliqəlisiz, adi dərs kimi keçirsiniz. Yəni mən belə başa düşdüm, sizin deyirsiniz, hansı belədir. Bu həli. da bir kişinin gözəl bir metod kəlsin. Müəllimə xüsusi bir ə, gözəl keyfiyyətdir. Çox şey deməyə ular. Vaxt yoxdur. Uğurlar arz edirəm məclislarım. Siz yaradıcı insansınız. Mən sizi tanıyıram. E, Fəridxanım da sizin haqqınızda həmişə xoş sözlər deyibdi. Həsən, mən burada qonaq olmuşam, xoş sözlər. Siz uğurlar arz edirəm. Sağ olun. Siz mənim anam kimi sizin elə bu sahədə uğurlarınız daha da böyük olacaq. Sağ olun. Sağ ol. Şükr edirəm. Hikmət müəllim. Bu böyük zəhmətinizə görə. Həm Hikmət müəllim, Şakir müəllim, sizin hər ikinizə də təşəkkürümü hə. bildirirəm. Sorab. Belə vaxtınızı sərf hə. eləyib gəlibləşmisiniz. Hə. Bu, peşdar çəçivədir. Siz vaxtapmısınız? Gəlib əlaşmışıq. Şey, Bizim sıra gündə Arzu müəllimənin İsmailova Arzu'nun Azərbaycan tarixindən açıq dərsi olub. Ondan əvvəlki gün İlqar müəlliminin açıq dərsi olub Azərbaycan tarixindən. Yəni o qədər fəal bir şəkildə bunlar çalışırlar ki, yəni bunların mən açıq dərs niyə ə, açıq dərs adlandırıram? Əslində açıq deyil adi dərsləri də bu səviyyədə keçir. Ben yəni hər gün hansı bir müddət siz qapını açıb içəri girsəniz, müəllimlərimizi bax bu səviyyədə dərs keçən görəcəksiniz. Bizim müəllimlərimiz çox fəal müəllimlərdir. Mən Nərgiz müəlləminin dərsin təhlil eləmədim burada. Heç o fikirdə də deyiləm amma dərs o qədər mənə xoş təsir bağışladı ki, vallahi mən mənətlərim yoxdu ki, uçmağa. Çox sağ olun bir daha hər birimizə minnətdarlığımızı bildirirəm. 50 məktəb. Bərdəxan. Siz görmək. biz çok mekteplerde oluruz. Sadece ben birinci defede görürüm ki mesela bu dersin sonunda şarkıları heveslendirici, kıymetlendirip o yazırlar yazı öfesi. Ancak sadece olarak bugünkü bu açık ders Berçem'de 10 ilden sonra, 11 ildən sonra olan yadına düşecek ki, bəli, bizim belə bir tərcihimiz oldu və biz bu dərsdə o fəxri fərmanı e, e, da bil əziz o günləri yadigar kimi saxlayacağıq. Tam deməli bizdə cavab torluqdur. Bu yenilik bizdə anə nədir? Bizdə ingilis dilində də bəhçə e metodlaşma rəhbəri Şəhla müəllimə bu şəkildə. Sonra riyaziyyatdan yeganə müəllimə bu şəkildə. Gülər müəllimə biologiyadan bu şəkildə uşaqları qiymətləndirir. Bizdə belədir. Bu ənənədir artıq ki, müəllimlər uşaqların zəhmətini qiymətləndirirlər. Həm də ona Ona özləri şəxsi, şəxsi zəhmət çəkərək qiymətləndirirlər. Müəllimin öz zəhmətidir o. Müəllimin öz hədiyyəsidir. Əlbəttə çox böyük bir önəm vermək lazımdır buna. Afərin sizə. Buyurun. Mən bu dərsə hazırlamaqda yeganə müəlliməm rəhbərlə müəlliməyə xüsusi təşəkkürümü bildirirəm. Çünki bu dərslərimizin elektron variantını yığmaqda o müəllimlərin hər ikisi bizə elə yaxından köməkliyik göstərirlər ki, biz Elədir ki, adama qorxma, qorxma demək çox böyük şeydir. Hələ, həl. Onlar qorxma, qorxma yox, bizlə bərabər əliyə çəkildilər və ayrıca təşəkkürümü bildirirəm onlara və sizin kollektivin, komandanın. Düzdür, kollektivin bir-birinə qarşı nəyin ki, tarix bütün fənlərə köməkli göstərilir. Ayrılıq sonda sizin hər birinizə, hər birinizə ayrıca təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun. albomlar, müqəttəmanların saxlandığı şəhərlərimizin düzəltiyi albomlardır. Cəftə-cəftə. Əşyələrdən ibarət deyil. Azərbaycanımızın görməli güşələridir. 6-cı sinif şagirdi hazırlayır. Bunlar qəhrəmanlarımız haqqında olan məlumatdır. Milli qəhrəmanlarımız Ayrı fəaliyyətini... və ayrı-ayrılıqda bir milli qəhrəmanımızın həyat fəaliyyəti haqqında məlumat verən qapdalarımız. Bu qədər, çox sağ olun.